Respublika fən olimpiadalarında iştirak üçün elektron qaydada qeydiyyat prosesinə start verilib. Qeydiyyat və sorğuların qəbul edilməsi noyabrın 24-ünədək davam edəcək. Noyabrın 25-indən 28-inədək olimpiadada iştirak edənlərin imtahan mərkəzləri üzrə yerləşdirilməsi, noyabrın 29-undan dekabrın 7-inədək isə buraxılış vərəqələrinin internet vasitəsilə verilməsi prosesi həyata keçiriləcək. 2022-2023-cü tədris ili üçün Respublika fən olimpiadalarında edilən əsas dəyişiklik 9.10 və 11-ci siniflərlə yanaşı 8-ci sinif şagirdlərinin də olimpiadada iştiraklarının təmin edilməsidir. Qeyd edirik ki, Respublika Fən Olimpiadalarının rayon mərhələsi informatika fənnin üzrə dekabrın 24-də onlayn qaydada, digər fənlər üzrə isə dekabrın 25-də oflayn qaydada əvvəlcədə müəyyənləşdirilmiş mərkəzlərdə keçiriləcək.